Nietzsche! Au! Prezident İlham Əliyevin şərəfinə Fəxri Qaraoğlu dəstəsi düzülmüşdü. Dövlətimizin başçısı Milli Abidənin önünə əkilil qoydu. Sonra Fatihə surəsi oxundu. Əuzü billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Elhamdülillahi rabbil aləmin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və ashabihi əcməin. Qeyd edək ki, Pakistan xalqının milli birliyini təcəssüm etdirən bu abidənin inşasına 2004-cü ildə başlanılıb. Zəngin Moğol memarlıq üslubunda yaradılan abidənin 2007-ci il martın 23-də açılışı olub.